Bu il Azərbaycanla Rusiya arasında diplomatik münasibətlərin yaradılmasının 30 illiyi tamam olur. Bu illər ərzində ölkələrimizin strateji tərəfdaşlığı uğurla inkişaf edib. Ötən ilin 9 ayında MTA dövriyyəsinin həcmi 11% artıb. Artıq Rusiyanın 900 müəssisəsi Azərbaycanda işləyir. Azərbaycan iqtisadiyyatına Rusiya tərəfindən 4,5 milyard dollar birbaşa investisiya qoyulub. Rusiya Azərbaycanın aparıcı iqtisadi ticari tərəfdaşlarından birinə çevrilib. Bu xüsusda humanitar və mədəni əlaqələr də iki tərəfli münasibətlərdə mühüm xarakteri ilə seçilir. Dövlət başçıları arasındakı daimi təmaslar isə əlaqələrin inkişafına güclü təkan verib. Tərəflər daima bütün istiqamətlər üzrə qarşılıqlı münasibətlərin səviyyəsini daha da yüksəltmək əzmini nümayiş etdirib. Təbii ki, iki tərəfli əlaqələrdə Ermənistan-Azərbaycan münaqişəsinin tənzimlənməsi hər zaman önə çıxıb və bu məsələ 2020-ci ilin noyabrında Rusiya prezidenti Vladimir Putinin iştirakı ilə keçirilən görüşdə üç tərəfli bəyanatın imzalanması ilə yekunlaşıb. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edərək 30 illik münaqişəyə son qoyub. İndi Azərbaycan-Rusiya əlaqələrində yeni səhifə açılır və Azərbaycan prezidentinin Rusiya rəsmi səfəri ölkələrimiz arasında mövcud olan siyasi, iqtisadi, mədəni və humanitar əməkdaşlığı daha da dərinləşdirəcək, mövcud potensialın daha da artırılmasına təkan verəcək. Əsas nüans bütün məsələləri həll etmək üçün ortada ciddi siyasi iradənin olmasıdır və bunu da dövlət başçıları öz fəaliyyətlərində hər zaman nümayiş etdirir. Yunis Orucov, Jalə Əsgərova, ASTV xəbər.